İranın Xaricişlər Nazirliyi Həmas Hərəkatının liderinin ölümü ilə bağlı İslam Əməkdaşlıq Təşkilatının təcili toplantısını çağırıb. İranın Xaricişlər Naziri vəzifəsini icra edən Əli Baqiri Kani bildirib ki, əsas məqsəd İsrailin hərəkətlərini pisləmək və onlara qarşı çıxmaqdır. İran rəsmisi İsmail Haniyənin Tehranda öldürülməsini regional təhlükəsizlik və sabitliyə ciddi təhlükə yaradacağını bildirib. Bundan əvvəl isə İran tərəfinin tələbi, Rusiya, Əlcəzair və Çinin dəstəyi ilə BMT Təhlükəsizlik Şurasının fövqəladə iclası keçirilib. İranın BMT-dəki daimi nümayəndəsi Əmir Səid İravani, ABŞ, Böyük Britaniya və Fransanın Rusiyanın İsrail əleyhinə irəli sürdüyü bəyanat layihəsini rədd etdiklərini açıqlayıb.